Hamımızın məlumatı var ki, nə qədər şəhidimiz var. Sərhəddə çox belə qızğın döyüşlər gedir. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Elə düzün deyim, elə gələnə kimi elə o məlumatlarla maraqlanırdım, oxuyurdum. Əfsuslar olsun ki, yenə də bizim gənc evladlarımız vətən uğrunda canlarından keçiblər. Allah rəhmət eləsin, Allah ailə üzvlərinə səbr versin. Qrupumuzda, bəlkə də yox, mən əminliklə deyirəm ki, ən baxımlı futbol oynayan komandadır. Çox aqressiv, çox aktiv, çox fərdi qaydada ustalığı çox yuxarı səviyyədə olan oyunçuları var ayrı-ayrılıqda. Ümumən belə deyək, çox komplekt olmuş bir komandadır. Belə deyək, bu komandaya qarşı biz ancaq yəni, yaxşı futbol oynamalıyıq. Yəni, biz belə deyək, bunlardan çəkinməyərək, yəni, çünki bu komanda özü də çox agresiv futbol oynayır və çox hücum etməyi xoşlayan bir komandadır və biz bunu nəzərə alaraq mütləq qaydada yəni, rəqibin üzərinə getməliyik. Primero, Keria. Cəbhədə həyatını itirənlərə başsağlığı verirəm. Ölkə üçün çətin dönəm olduğunu bilirəm. Şəhidlərin ailə üzvlərini qucaqlamaq və bağrıma basmaq istərdim. Ailə üzvlərini itirənlər də bir qəhrəmandır. Belə çətinliklərlə baş-başa qalmaq asan deyil. Biz meydanda oyunumuzla onları az da olsa sevindirməyə çalışacağıq. Oyuna gəlincə, bizi rəqabətli maç gözləyir. Nant haqqında məlumatımız var. Ümid edirəm ki, azərkeşlər yaxşı futbol izləyəcəklər. Biz görüşdə qalib gəlmək istəyirik. Çəkinmədən, qorxmadan həmişə etdiklərimizi reallaşdırmaqla onların üzərinə getməklə qalib gələ bilərik.